ve Çanakçı kentlerinin azad edilmesi Şuşa əməliyyatı için xüsusi əhmiyyət daşıyan əməliyyatlar idi. Ve ordumuz böyük qəhrəmanlıq gösterip işğalçılardan bu kentleri azad etmişdi. Prezident İlham Əliyev və 1-ci vitse prezident Mehriban Əliyeva Xocalı rayonunun Sığnaq kəndində olublar və oradan görüntülər paylaşıblar. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Xocalı rayonunun Sığnaq kəndi. Burada da Azərbaycan, Türkiyə bayraqları və yolu inşa edən Türkiyə şirkəti Kolin şirkətinin bayrağı asılıb. İki qardaş. Çanakçı kentlerinin azad edilmesi Şuşa əməliyyatı için xüsusi əhmiyyət daşıyan əməliyyatlar idi. Ve ordumuz böyük qəhrəmanlıq gösterip işğalçılardan bu kentleri azad etmişdi. Bundan sonra da istiqamət Daşaltı kəndidir. Ondan sonra da Şuşa.